Dələs tamaşaçılarımız, biz davam edirik və əlbəttə hər zaman olduğu ki, bugün çox maraqlı qonaqlarımız var. Mən istəyərdim ki, bizdən ayrılmayasız, məhz bizimlə keçirəsiz bu gözəl vaxtı, səhər-səhər məhz bizə baxmaq lazımdır. Çünki doğrudan bizim verilişimizdə çox dəyərli qonaqlarımız olur və bugün də var. Birazdan studiyamızda çox gözəl bir xanım olacaq. Mən istəyərdim ki, doğrudan onun uğur hekayəsini dinləyəsiz. Çünki doğrudan həm gözəl xanımdır, həm işgüzar xanımdır, həm həyatında çox şeylərə nail olmuş bir xanımdır. Qonağımız isə Passaj jurnalının baş redaktoru, incisənət fəlsəfə doktoru, Üzeyir Həcbeyli adına Azərbaycan Musiqi Akademiyasının docenti Nərminə Ağasidir. Buyursun Nərminə xanım. Hoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Salam. Həmişə siz gələsiniz, buyurun. Çox sağ olun. Maşallah, Nərminə xanım, çox gözəlsiniz. Çox sağ olun. Və doğrudan da çox sağ olun. Mən əminəm ki, bugün bizim çox maraqlı bir müsahibəmiz olacaq. Çünki gözəl auranız var. O ən əsası. Mən müsahibəyə başlamamışdan öncə soruşmaq istəyərdim ki, bax, biri gözəl olmağı, hər bir şeydə çatdırmağı necə bacarırsınız? Bu sualı mənə hər zaman verirlər. Mənim cavabım birdir. Harmoniya olmalıdır. Harmoniya, daxildən gələn bir hissiyyətlər bu mühidə uyğun olmalıdır. Bütün bu mənfi cəhətləri ki, üstümüzə gəlirlər, siz özünüz də bilirsiniz ki, bir şəxsiyyət kimi, bir sosialda o çalışan adamlar, insanlar, sizin kimi cəmiyyətdə olan insanlara hər zaman, necə deyirlər, mənfi enerji, özünüz bilirsiniz. Çox tez tutur, belə deyək. Çox tez tutur. Daxildən gələn o nikbinliyi lazımdır ona bir bumper kimi saxlamaq. Onda bir harmoniya yaranır. Yəni, özümüzü qorumalıyıq. Qorumalıyıq daxildən. Daxildən qorumalıyıq. Qorumalıysan və hər zaman bütün gələn işləri, uşaqlar, ev, iş, güc, kariyeri, hamısı belə bir, necə deyilər, amerikanlar demişkən, very easy. Hər şey çox yüngül, çox rahat yoluna gedir. Amma əslində bu, Nərminə xanım, çox çətindir. Ustanovka lazımdır. Bax, onu necə edirsiniz, Nərminə xanım? Mən meditasiyalardan məşğulam. Mən tez-tez ocaqları ziyarət edirəm. Hər zaman bütün ölkələri gəzərək, Passaj jurnalının adını mən necə deyərlər yerinə yetirirəm. Həlbəttə ki, Passaj World artıq adlanır. Ona görə mən hər ölkəyə gedəndə, hər böyük bir paytaxta gələndə hər zaman o ocaqları gəzirəm. Hər zaman mən Tanrı ilə ünsiyyətdəyəm. Hər zaman mən ona şükür edirəm ki, mənə bu gözəliyi bəxş edib. Həlbəttə ki, siz birinci deyilsiniz. Mən artıq durandan, qonşudan tutmuş bir böyük insanlara qədər hər zaman mən ancaq kompliment yığıram. Əvvəlcədən uşaqlıqdan bizi sovet tərbiyəsi veriblər ki, başı sal aşağı, da komplimentlərə reaksiya vermə. Amma artıq özümə bir sima yaradanda mən özümə bir söz vermişəm ki, mən bu komplimentləri yalnız bir Tanrı tərəfindən bir xoş, necə deyirlər, neymət kimi mən özümə bunu qəbul edirəm və onları mən bir dəstəyə yığıram, bir dəstə kimi özüm yanında saxlayıram ki, bu mənim yuxardan, Tanrıdan gələn bəxşlərimdir. Nərminə xanım, bax, istəyirəm ki, doğrudan da, maşallah, Passaj jurnalı çox uğurlu bir jurnaldır. Maşallah, doğrudan da neçə illərdə artıq fəaliyyət göstərir. Ümumiyyətlə, istəyirəm ki, daha öncəyə qayıdaq. Bax, haradan bu təklif oldu? Bax, necə fikirləşdiniz? Nədən doğdu bu istək ki, məhz bu jurnalı yaradasınız? Bilirsiniz, mən uşaqlıqdan ədəbiyyətdən əla qiyməti alırdım. Və hər zaman imza yazanda, inşa yazanda mənə növbə düzülürdü sinifdə ki, mən onlara kömək edeyim. Ondan sonra konservatoriya, bilirsiniz, mən bir elmi işçi kimi Passajın yaranmasına artıq hazır idim. Çünki, o, nə qəşəng mənim şəkillərimi bura qoymuşsunuz. Gəlin, fotoalbomumuzdur bizim. Çox sağ olun, Facebook artıq yaxşı işləyir. Deməli, belə, Passaja mən yavaş-yavaş, addım-addım, step-by-step bəlkə də hazırlaşırdım. Çünki Passaja çatmamışdan öncə
Mənim Azərbaycanda birinci moda evim var idi. Sonra bir rəssam kimi çalışırdım. Və bütün bu sahələrdə mən farvarter kimi birinci olmuşam. Belə bir mən tanınmış və mühtəşəm psixologlarla da ünsiyyətdə olanda onlar mənim şəxsiyyətimi bir cürə necə deyirlər, zirveye koyuyorlar ve benim adımı deyirlər ki, siz özünüz bilirsiniz, var melancholik, halerik itd. Ben de pasyonari. Pasyonari bir insanlardır ki, onlar bir lider kimi, bir pionir kimi, hansısa yolu evvelceden koyuyorlar, özünü xat çekirlər ve bu istiqaməti ötürürler. Öz dalıca, ben bir ordu kimi aparıram insanları. Ben burada bilmirəm, keçmiş tələbələrdən tutmuş, mənim işlerimden qədər bilirəm ki, bu insanları mən fəxrlə adlarını çəkə bilərəm ki, bu insan mənim tələbəm olub, bu insan məndə işləyib. Mən fəxr edirəm ki, məndə olan o metr şəxsiyyət və əlbəttə ki, təzdən təkrir edirəm, o mənəvi şəkildə insanın özünü mən görürəm və onu lazım olanda suluyuram və o öz çiçəklənir. Bəli, əlbəttə ki. Mən onun nəticələrini görəndə mən ancaq şad oluram, ancaq mən fəxr edirəm ki, bu insan mənim əlimdən çıxıb. Amma belə pis sözlər var, deyirlər ki, mən onu çörək vermişəm, əlimdən yiyib, etə... Çox, çox mənə xoş gedmir. Kim olub, kim deyil. Mən fəxr edirəm ki, bu insan tələbəm olub, bu insan məndən işləyib, bu insana mən birinci iş vermişəm. Baxıram ki, nə gözəl, nə gözəl bir uşaqlarım kimi, bir ailə kimi. Nərmin xanım, bunu demək çox böyük cəsarət tələb edir. Yəni, bunu hər kəs deyə bilmir. Amma bir şey də var. Bax, bu qədər deyirsiniz ki, insanlara tutanım yardım eləmişsiniz, tələbələrinizdir, artıq tərəfdaşlarınızdır. Bəs ola bilməz ki, bunların arasında, məsələn, siz doğrultmayan insanlar olmasın? Mən o insanlara fikir vermirəm. Fikir vermirsiniz. Əlbəttə ki, siz bilirsiniz ki, mən yeganə insan deyiləm ki, bu belə müvəffəqiyyətlərə çatan insanlar, bir cəmiyyətdə yaşayan və cəmiyyət olan qadın kimi yox, bir personality kimi mən özümü... Şəxsiyyət kimi. Əlbəttə ki, mən özümü hiss edirəm. Mən bilirəm ki, mənim çeynimdə çox böyük bir məhsuliyyət var. Ona görə də belə insanlar hər zaman hər kəsə mən xoş ola bilmərəm. Əlbəttə ki. Və bir addım elərək, bir pildə kimi qalxanda sən görürsən ki, bu ordu biraz... Azalır. Çoxalır. Çoxalır, genişlənir, genişlənir. Amma görürsən ki, bu ordu sənə bir təkan verir, sən qalxırsan. Onlar sənə... Güc verirlər. Güc verirlər. Bir dəstə kimi sənə güc... Onlar heç bilmirlər ki, onlar mənə bəlkə də mənfi enerji ilə yığılarkən, toplanarkən mənə... Müsbət enerji verilir. Maşallah. Nərminə xanım, davam eləyəcək, amma mən necə yadımdan çıxa bilər ki, belə gözəl xanıma, bax, səhər-səhər belə gözəl güllər verməyim. Əlbəttə ki, əhvalınız biraz da yaxşı olsun, Nərminə xanım. Nə keçək. Siz artıq bakalıdır mənim uyğun kaloristikaya. Bəli, uyğun, sizə uyğun. Nərminə xanım, bu gözəl güllər sizindir. Düzsə yaraşmırlar, amma yenə də... Çox sağ olun. Belə deməyin, hər şey yaraşır. Bilirsiniz, bu bəzi nöqtələri biz buradan necə deyilər? Aha, siz zövqünüzə görə. Əlbəttə. Qırmızı çoxdur burada. Qırmızı çoxdur. Bunu biraz belə açırıq, bunun formasını dəyişdiririk dərhal və başqa bir formaya bunu salırıq. Sizin görün, nə qədər gözəl alındı. Ax, Cəmil, təşəkkür bilməsə bu gözəl gülləri görə və xayiş edəm. Bundan sonra, bax, Nərminə xanım göstərdi, necə eləməyə lazımdır. Dizayn qabiliyyəti də çox gözəldir, Nərminə xanım. Əlbəttə, mən floristikanın da kurslarını, mən Bolqariyada keçmişəm və ax, Cəmilə mən minnətdarlığımı bildirim. Çox sağ olun, çox gözəl alındı, yeri gəlmişkən doğrudan dedim. Nərminə xanım, buyurun, qoyun, zəhmət olmasa. Maşallah, doğrudan da Nərminə xanım, çox dərinsiz, sizinlə danışmaq, mən düşünürüm ki, vaxt çox lazımdır. Amma qaydaq yenə də istəyərdim ki, pasaj jurnalına, Nərminə xanım. Bax, yaranman, bax, nədən tələb? Dediniz ki, çox sahələrdə özünü sınadınız, elə deyil mi? Məhz pasaj jurnalı kim tərəfdən təklif olundu? Heç kim. Heç kim. Heç kim. Mən özüm təəccüblənirəm, mən arxaya baxanda öz biografiyama, öz atan addımlara bugünkü gündən baxarkən mən özüm təəccüblənirəm, bilirsiniz.
Çünki insan vaxtı-vaxtı ilə özünə qiymət qoya bilər. Bəlkə də kimsə deyirdi ki, aferin, çox gözəl, ged irəli. Amma özümə mən çox perfeksionizm cəhətdən yanaşıram. Perfect sözündən ingiliscə excellent, perfect, o mükəmməllik. Ancaq o nöqtədən mən özümə baxıram. Vaxtı keçərkən mən özümə baxanda mən özümə indi qiymət verirəm ki, bu insan neyinədir? Çünki bu sahələrdə mən işləyərkən, moda sahəsində, rəssamlı sahəsində, mən onları hamısını vaxtında toplaşdırdım və onları Passaj jurnalın səhifələrində mən əks etdirdim. Artıq neçə ildə Passaj jurnalı fəaliyyət göstərir? Artıq 15 ildən çoxdur. 15 ildən, maşallah. Mən sizi istəyirəm bir sürpriz deyim, amma mən çoxlu hazırlıq görürəm indi. Passajın 15 illiyini tamamlamaq istəyərdim və böyük bir möhtəşəm, qəşəng mərasim istəyirəm yaradım və həlbəttə ki, sizi də dəvət edəcəm. Bu yaxınlarda olacaqmı? Bəlkə də yaya yaxın olacaq. İnşallah. Nərminə xanım, bax, 15 il doğrudan da böyük bir müddətdir. Bunu, bax, bu birincili qorumaq, bu səviyyəni qorumaq, bax, asan olurmu, çətindir mi? Bilirəm ki, çox çətindir. Amma insan işini biləndə yəqin ki... Bilirsiniz, ən əsası sevgi və daxildən gələn o enerji. Sən bilməlisən ki, sən ölçüb biçməlisən ki, sənin enerjin buna çatar, yoxsa yox. Siz özünüz bilirsiniz, mən 3 ovlad mamasıyam. Maşallah, 3 oğlunuz var. 3 ovlad anasıyam. Və hər zaman mən deyəndə ki, mənim çox qocaman bir qohumum var, bir xanımdır. Ona deyəndə şikayətləndə ki, o, bilirsiniz, ağırdır mənə çox, mən çətinlik çəkirəm, bəlkə də biri orada, biri burada. Deyir, yox, Tanrı sənə 3 bala verəndə sənə o güvvəni əvvəlcədən verib ki, sənin güvvən olmasaydı, sənin o dahildən gələn o enerji olmasaydı, sən onları nə doğmazdın, nə onları ayaq üstə qoyardın, nə bugünə qədər sən onlara xidmət eləyə bilməzdin. Ona görə də o iş, Passaj jurnalı mənim 4-cü övladımdır. Mən ona da güclərimi toplamışdım cavanlıq vaxtımdan və bütün mənim içərdən, dahilimdən gələn o gözəlliyi, o estetika baxımından gələn, necə deyərlər, estetik cəhətdən baxışlarım dünyaya, modaya, ünsiyyətdə, insanların geyiminə, insanların etika-estetika barəsindən normalarını hamısını mən istədim bir Passaj jurnalında yığım. Ona görə də bəlkə də Passajın adı özü-özünə formalaşdı. Birinci növ, mən profesional musiqiçiyəm, peşəkaram və Passaj sözü bizdə musiqidə, özünüz bilirsiniz, belə bir keçiddir, musiqili keçiddir. Rus dilində Gogolin əsərində revizorda var belə bir söz, ax, maminka, kakoy Passaj. Əvvəlcədən o slogan bizdə var idi. Sonra, 10 ildən sonra mən rebranding apardım, belə bir refreshing və Passaj sözünü iki yerə böldürdüm. Yazdım orada Pass Your Age. Rus dilində o belə tərcümlənir, orada yazılıb üstündə Переживи свой век. Və jurnalın bu hissəsində, kənarında, farzat deyirlər ona, burada yazılıb Pass Your Age. Öz əsrini yaşa. İkincisi, pass your rage, öz içirdən gələn gəzabı keç, turn the page vərəqlə və break the cage, qəfəsi sındır. Deməli, 4 slogandır əslində. 4 slogan. Bunun müəllifi olaraq biz Avropa dünyasının, necə deyərlər, mənim çox məlumatım var, bu jurnallar dərgilərdə işləyərkən, belə sloganın qiyməti çox yüksək olur, çox yaxşı, necə deyirlər, pulla dəyərləndirilir. Amma mən jurnalda bu sloganla tutmuş bütün korrektor işlərini görürəm özüm. Ona görə də mən özümü bugünə qədər bəlkə də işimlə olan bu təşvişlərin içində ona qiymət vermirdim. Amma indi baxıram 15 il ora, hər jurnal mənim üçün bir həyatdır. Birinci səhifədən tutmuş o sonuncu səhifəyə qədər. Baxıram, özüm təəccüblənirəm ki, bu insanın necə də
Hardan bu yığırdı bu enerjiyanı, hardan bu toplanırdı bu güç mənə? Elbette ki, mən o gücü öz içimdə, öz dahilimdə mən hiss edirəm və ancaq doğruya. İngilizlər demişkən, never regret and never to look back. Heç vaxt arxaya baxma, ancaq doğru. Ancaq doğru, maşallah. Çox gözəl bir slogandır. Nərminə xanım, bax, indi üçün yadınızda neçə jurnal var 15 il ərzində? Heç fikirləşmişsiniz, hesablamışsınız? 52. 52 jurnal. Hı-hı. Onların hər biri, əlbəttə ki, sizin üçün çox özəl və doğmadır. Amma onlar fərqləndirir sizinlə. Bax mı, sizin üçün çox özəl olan nömrə? Oy, bilirsiniz, bəlkə də bir cəhətdən patriotik olaraq mən bu xüsusi buraxılaşından istəyərdim sizə söyləmək. Bəlkə də mənim yenə də o gücümü çox toplamışdım və bu jurnala yaratdım. Bu dərginin nəşriyyatına çox mən, necə deyərlər, öz qəlbimdən gələn və kənardan çoxlu bir məndə konsultantlar işləyirdi, məsləhətçilər mənlə çalışırdılar və onların qüvvəsi mənim qüvvəmlə belə qarışmışdı, sinerji bizdə yarandı və bu jurnalı biz dərk etdik. O xüsusi buraxılış Heydər Əliyevin vəfat olduğu günə həsr olunmuşdu, 12-ci dekabr. Və siz özünüz bilirsiniz ki, mayın 10-una hər zaman bizdə gül bayramları təşkil olunurdu, doğum gününə həsr olunurdu. Nəsə, böyük bir aksent o tərəfə görünürdü. Amma bu günü, imini vəfat olan gününə biraz da belə diqqət az olunurdu. Demərəm ki, az, amma mən istərdim ki, bugünə mən xüsusi yanaşım və biz çox belə bir gözəl və müəllif layihəsini hazırladıq. O layihənin adı belə idi. Это всё о нём. Azərbaycan dilində mən bunun tərcüməsini bəlkə də... Hər şey onun haqqında. Da, bəlkə də onun... Daha dəqiq eləmək olardı. Bəli, əhəmiyyəti itir. Amma belə bir məşhur kino var idi sovet vaxtlarında. Это всё о нём. Bu layihənin içində 11 balaca... Müsahibələr oldu və o müsahibələr yalnız pasaj üçün birinci dəfə premiera kimi yaradılmışdı. Bu insanlarla mən özüm ünsiyyətdə olarkən. Kimlər idi onlar? Tahir Teymurovic Salahov idi, Ömər Eldarov idi. Nəyə tanımış şəxsiyyətlər idi? Bəli, bəli. Murad Dadaşov idi. Andron Kançılovki, çünki o film çəkmişdi, bəli, və Rəfiqə xanım onun bacısı, onun birinci axranı olan, qorucusu olan sovet vaxtında Aleksandr İvanov və s. Çox qəşəng alındı. Yəni ki, bu sizin üçün daha ən xüsusi buraxılış kimi qeyd eləmək olar. Bəli, bəli. Əslində, əlbəttə ki, hər biri sizin üçün çox özəldir, çünki çox əziyyət çəkirsiniz. Mən üçün maraqlıdır, bir jurnalın ərsə gəlməsi üçün nə qədər vaxt tələb olunur? Bilirsiniz, o axı bir konveyer kimi, konteyner kimi işləyirdi. Bilirsiniz, evdar qadın kimi, bilirsən ki, axşam qonaqlar gələcək, axşamdan sən... Soğanı qızarmışsan, qoymuşsan artıq soyuducudadır, bilmirəm, bugün noxudur, axşamdan bunu yaş edirsən, suyun içində qoyursan, bilmirəm, sabah plov olmalıdır, düyünüm sən qoyursan, nəsə orada xaş olanda, bütün gecəni keçməlidir. Hər zaman bu proses yerindədir, hər zaman Nadejda İsmailova məndə çox çalışıb, mənim jurnal baş redaktorunun müavini olub, onun bir qəşəng ifadəsi var idi, kastrulki varetsin. Qazanlar qaynayır, beynim qaynayır, qazanlar qaynayır, fikirlər qaynayır. Mən deyə bilmərəm ki, bu indi istiqamətdə bu jurnalı hazırlayıq. Ona bilər ki, hansısa layihənin bugün birinci təkanı yaranır fikrimdə, mən yazıram ki, bu başqa bir nömrədə çıxacaq. Nərmin xanım, siz həm də xeyriyyə tədbirlərində iştirak edirsiniz. İstəyərdim bu haqqda danışaq. Bilirsiniz, hər insan, hər şəxsiyyət belə dərəcəyə gəlir çatırkən, öz beynində, öz fikrində, öz
necə deyirlər, daxilində mən hiss etdim ki, lazımdır artıq xeyirliyə bir əl atım və indi Amerikada yaşayarkən Musical Education and Autism sisteminə mən qoşuldum və BMTC-nin mən şəxsi üzvü oldum. BMTC belə bir aşkarlanır, Brooklyn Musical Teacher Guild. O, Amerikada yerləşən bir belə gildiyadır, musiqiçi müəllimlərdən. Mən artıq 25 ildir təcrübəm və pedagoji stajım var, konservatoriyada dərs edirəm və o musiqiçi bazamdan mən istədim istifadə edim və o autizm qarşı Amerikada biz indi proqramlar aparırıq və Carnegie Hall-da bizim neçə bir konsertimiz çıxıb Cövdət İsmail Hacıyevin qızı ilə, Pərvin Muradova Dilbazi ilə və Əminə xanımın qızıdır bir tərəfdən. Çox gözəl insandır, çox yaxın rəfiqəmdir. İş birliyimiz çox gözəl nəticələr verir. Biz orada böyük bir proqram çəkdik, Oheka Castle. Hindistandan gələn bir tələbəmiz var, Rupa adlı və ondan biz məşğul olduq. Bizim bəstəkarımız orada çalışır, Aleksandr Piskanov, o Odessa-dandır. Amma uca çoxlu müddəti yaşayır New York-da, o bizim gildiyamızın prezidentidir. Və o... O xeyriyyə tədbiri deyildir. Bəli, bəli. O, Azərbaycan rapsodiyasını yazıb, Azərbaycan muğamlarını orada istifadə edir və bu qız üçün biz yeni bir layihə yaratmışıq və aprelin 5-i Cövdət Hacıyevin 100 illiyi tamam olur və biz onun yubileyini Carnegie Hall-da keçirəcəksiniz. Keçirəcək. İnşallah. Yəni, mən belə anladım ki, bu doğru dünyada olan autizm xəstəliyini əziyyət çəkən insanlara bir yadırım kimi, elə deyilmi? Həlbəttə. Doğrudan, çünki əvvəllər bu sindromuna qədər məlumatları yox idi tamaşaçılar, insanlar. Amma son zamanlar doğrudan da çox qarşılıq, elə öz ölkəmizdə də çoxdur. Vaxtında, əlbəttə ki, bu xəstəliyin üstünə gedəndə malicə eləmək olur. Narminə xanım, bir məqamı toxumaq istəyərdim. Maşallah, fəaliyyətiniz o qədər çoxdur ki, bilmirəm haradan yanaşım. Amma, bax, passaj oxucularına, bax, yeni nələr vəd eləyirsiniz, bax, nələr gözləsinlər, nə yeniliklər? Bilmirəm, sevgi. Sevgi. Ancaq sevgi, hər şeyə toxunursan sevgi ilə. Sən buradan, bu dırnağa, təpədən dırnağa qədər sən addım atırsana, bu istiqamətdə sən əlvi uzadırsana. Buradan buraya qədər bir elektrik şəbəkəsi kimi işləməlidir. Sevgi. Sevgi. Ancaq. Nəvdə xanım, bir məqamda toxunmaq istəyirəm və çox heyif ki, vaxtımız sonra çatır. Nəvdə xanım, bax, xanımlara nə arzulanmaq istəyirsiniz? Bax, əgər nələrisə istəyirlərsə, başarı olmaq istəyirlərsə, istədiklər reallaşdırmaq istəyirlərsə? Xanımın özü özünə hörməti olmalıdır. Çünki Azərbaycanda xanım olmaq, özünüz bilirsiniz, hardan gəlir, o kökləri çox-çox zəngindir və xanım olmaq üçün Azərbaycanda artıq bizim torpağımız və havamız da, mühüdümüz də belə yaranıb ki, burada xanım olmaq olar. Bizim nənələrimiz, ulu nənələrimiz. Bu, zəngin bir fəlsəfədir, Azərbaycana aiddir. Qadın çox metamorfoz bir məhlukdur. Ona görə mən çox xoşbəxtəm ki, mən qadınam, siz qadınsız. Bizə baxat qadınlara, hamıya mən buradan çox dərin qəlbimdən sevgimi istəyirəm bəxş edən bu qadınlara ki, bizdə inam olsun, biz özümüzə qiymət verək. Mən qadınam. Bugün